Dostlar, bugün bizim verişin adını görürsünüz. Bəzi suallar var. Xan kəndinə girdik mi? Xocalı təmizləndi mi? Ağdərə təhvil alındı mı? Vəsair, vəsair. Çalışacağım ki, bugün daha çox sizlər danışasınız. Mümkün qədər kiminlə məlumatı var, buyurub zəngib deyə bilərsiniz. Bəzi hadisələr baş verir. Mən öncə o barədə tamaşaçılarımızın, dostlarımızın xahişi ilə fikirlərimizi bildirim. Deməli, deyim ki, sizə bir önəmli hadisə baş verib bu son 2-3 günlük hadisədə. Bir nəfər şəhid olub, bir nəfər işdən çıxarılıb. Şəhid olan bilirsiniz kimdir? Təbii ki, şəhidlərimiz çoxdur, yeri gəlmişdən onu deyim ki, Allah şəhidlərimizə rəhmət eləsin, yaralılarımıza acil şəfalar versin. Azərbaycan hakimiyyəti hələ də şəhidlərimizin sayını dəqiq demir, amma qorxulu xəbərlər gəlməkdədir. 1-2 gün içərisində deyəsən, xeyli, mən rəqəm demək istəmirəm, xeyli şəhidimiz var. Təbii ki, bu da hamısı mütləq araşdırılmalıdır. Ki, bu necə əməliyyat hazırlanıb, bunları kim belə həyata keçirib ki, bu qədər şəhidimiz var. Amma o şəhidlərdən biri Xəlilov Yusif Məmməd Rızaoğlu. Xəlilov Yusif Məmməd Rızaoğlu. Lənkəranın, deməli, Virabul kəndindən dostlar. Adını bilmirəm, eşitmişsiniz yoxsa yox. Xəlilov Yusif Tərtərdə işgəncə görənlərdən idi dostlar. Şəhid oldu. Getdi vətən uğrunda şəhid oldu. Halbuki onları iddiam edirdilər ki, onlar erməniyə seksual xidmət göstərib, onlar satqın olub, vətənə xəyanət ediblər. Getdi, şəhid oldu. 2016-nın döyüşlərində iştirak etdiyinə görə, erməniyə güllə atdığına görə işgəncəyə məruz almışdı, şərlənmişdi, təhqir olunmuşdu, alçaldılmışdı. Bu dəfə vətəni qorumaq üçün getdi, şəhid oldu. Amma ona 2017-ci ilin may ayında işgəncə verdirənlərdən biri Qiyas Abbasov, əsəl vətənlər, işdən çıxarılıb. Amma niyə işdən çıxarılıb? Mən bərbaşdan deyim ki, mən Qiyas Abbasovun bugün o əsaslarla işdən çıxarılmasının tamamilə əleyhinəyəm. Etiraz edirəm, çünki dövlət belə idarə oluna bilməz. Belə güya müəyyən olunmuş ki, Qiyas Abbasov sən demə, onun rəhbər olduğu korpusun əskərləri bilməyərəkdən rusların sülməramlı qüvvələrinə qarşı ateş açıblar. Orada nəsən ölənlər var, deyəm, mən bilən hətta deyirlər orada ki, o sülməramların komandanının mavinin də ölənlərin arasında olubdur. Bir neçə dəfər ölüb. Olur bəzən, müharibədə belə şeylər olur. Ekranda gördüyünüz adam general Qiyas Abbasovdur. Bu adam tərtər qatilidir. Çox maraqlıdır ki, bilirsiniz də bizdə Noğruz, Bəhruz Noğruz onun adını mən tez-tez çəkirəm, onu şəkilinizə görsətmişəm əvvəl və sonra. Bəhruz Noğruz o şəxsdən işgəncə verənlərdən biri də, yəni ayağınız onun başına qoyub əzənlərdən biri də Qiyas Abbasovdur. Qiyas Abbasov, Teymur Məmmədov, Hikmət Həsənov, nə bilim, orada bir Rızaib də var idi. Hamısı yığışıblar, bu Hikmət Həsənovun o vaxt müavinləri və s. Adamın həyatını əlindən alıblar. Artıq onun heç bir iş qüvvəsi yoxdur, bütün əsəblərə pozulubdur. Dəhşətli vəziyyətdədir. Ona görə yüzlərlə, baxın, minlərlə Azərbaycan əsgər və zabitləri öldürüb işgəncə verdiklərinə görə bunların biri cəzalandırmalı. Amma deyirsən, təsadüfən, səhfən öldürülən müharibə gedir. Müharibədə olur bəzən ordular bir-biri ilə vuruşurlar. Düşmənlə yox, ha. Bir dövlətin ordusu, hərbi hissələri bir-birini qırırlar. Bir-biri ilə döyüşü olur belə şeylər. Tarixdə, müharibələr tarixində çox olur belə şeylər. Burada isə nə hadisə baş verib? Bizim əsgərlə görüblər ki, bizim tərəfə çox böyük sürətlə şütləyən bir maşın gəlib. Çox təbiidir, şübhələniblər. Ateş açıblar. Buna görə bir generalı cəzalandırmaq olarmı sizcə? Necə fikirləşirsiniz?
Bir anlığa xahiş edirəm. Siləşinci Qiyas Abbasov tərtər qatili deyil. Tərtər qatili deyil. Protaşımovdur. Allah uzaq eləsin. Biz bunu oladı bənzədirik. Protaşımovdur. Korps komandiridir. Onun əsgərləri belə bir vəziyyətdə ateş açıb Rus subaranlarını şəhərə yitiriblər. Azərbaycan dövləti də bunu etiraf edib, üzr istəyib, hətta kompensasiya ödəməyə hazır olduğunda xəbər yayıldı ki, eləməliyib, elan edib və s. Buna görə general çıxadarlar mı, cəsalandırarlar mı? Sual yarandı, məndə şəxsən belə bir sual yarandı ki, acaba nədən İlham Əliyev Azərbaycan əsgərlərinə qarşı divan tutanda, öldürəndə, zorlaqdıranda, alçaldanda, orduna məhv eləyəndə Qiyas Abbasovu cəzalandırmadı, amma Rus əsgərinə görə Qiyas Abbasov cəzalandırıldı. Niyə? Bu fərq nə ilə bağlıdır? Belə çıxır ki, belə bu hadisə olmasaydı hələ bu müharibənin nəticəsində də buna bir vətən qəhrəmanı Qiyas Abbasovu nə bilim, əlavə rütbə və vəzifələrlə mükafatlandıracaqdılar. Çünki bunların belə də əxlaqı belədir. Bu günlər gözəl yazıbdı Hörmətli Araz Nuruşlu Facebook səhifəsində. Onu imkansız da oxuyacaqam sizə bu gün. Amma mənim üçün çox maraqlıdır. Qəribə bir sualdır bu. Qiyas Abbasov türəti cinayətlərə görə, baxın, konkret olaraq cinayət türədib adam. Bu günə qədər cəzalandırılmır, həkim onu şərait yadıblar, ona vəzifə veriblər, kovs komandiri, əmək haqqı alır, rüşvət alır. Yenə dağda sökü kevdən yaşayır. Bu adamı cəzalandırmırlar, amma indi bir dənə səhv olub, səhvə də boyuz eləməyib, əsgər eləyib. Əsgərdən soruşsa, maraqlansan, o deyir ki, mənə general Qiyas Abbasov əmr verməyibdir. Əmr general vermir ki, onun hərbisdə komandiri var, o atacaqsan. O əmr kimdən alıb? Ümumi əmr verilir ki, düşmən görəndə burnu öldürün. Bir maşın gəlir, görünür indi onun da fərqləndirici nişanı zədə olmuyor, bayraq olmuyubdur. Əsgərdə səhv salıb öldürüb, burubdur, ateş açıbdır. Buna görə general cəzalandırmazlar ki, qətiyyən. Mən qətiyyən, bundan razı deyiləm bu qərarına. Qiyas Abbasov buna görə işdən çıxarıla bilməz. Çıxarılmamalıdır. Qiyas Abbasov 2017-ci ilin may ayında tətildə törətdiyi vəhşi cinayətlərə görə ömürlük həbs olunmalıdır. Amma buradakı göstərdiyi hərəkətə görə əksinə ona sağol düşür ki, fərqi yoxdur mənim üçün gələn kimdir. Mənə tərəf kim gəlirsə, Rus da olsa, elbədə vırmalıyımı vırıb da, burada nə pis var iş görüb ki? Məsələn, müharibə gedir də, müharibədə necə olmalıdır? Belə orada müharibə. Müharibə belə olur, dostlar. İkincisi, deməli, biz dönənləri elan verdik. Azərbaycanda şəhid dəfni zamanı baş verən o anlaşılmazlıq bir deyim mən ki, elə kubik çıxıb, nəsə yolka çıxıb, nə çıxıb. Bir neçə dostlar mənə versə dedilər, hətta efir qutaran kimi bir nəfə yoldaş mənə zəng gəlir, dedik, Rum müəllim, biz birbirimizi tanıyırıq, mən dedi, bilmirəm, burada nə baş veribdir o Ağzəbədi rayonunda. Amma dedim, mən öz başımıza gələn bir şey deyim ki, biləsiniz. Dedi, özüm, mənim adımı, harada rayonumu deyim mən ki, ana şübhələnlər narahat olar. Dedim, mənim oğlum şəhid olmuşdu 44-cü müharibədə. Biz getdik. Alo, Həmid bəy, bu nefəcəsiz? Axşamınız xeyr olsun. Mən sizin bu Qiyas Abbasovdan bağlı fikirləri dinlədim. Amma siz çox yumuşaq yanaşdınız bu təsadüfən və ya müharibələrdə olan bir şey. Mənə heç də təsadüf gəlmir. Bu necə ki, birinci, yəni 2020-ci ildəki müharibədəki Naxçıvanda Azərbaycan əsgərlərinin Rus helikopterini vurması və necə olursa ki, bu Rus əskərlərin ateşəsiniz. Ümumiyyətcə, belə bir şeydir. Belə deyək, əvvəlcədən Rusların bu münaqişədən, bu əməliyyatdan xəbəri vardır. Mümkün deyildir. Koordinasiyalı şəkildə dedilər hətta yürüdürükdür əməliyyat. Hər hansı bir sövdələşmənin üstünə, belə deyək, iştah diş altında deyirlər, nəsə, cızqlardan kənara çıxanda bunun qarşısını almaq üçün nə eləməliydir? Ruslar öz əskərlərini öldürüb Azərbaycanda böyük su çatmalıdır. Bunu da burada necə eləməliydi? Öz əlaltılarından. Mənə gəlir ki, bu heç də təsadüf deyil. Burada Azərbaycan tərəfinin hər hansı bir baskıları, belə deyək, əməliyyatı düzgün yerinə yetirməsi, artıq istəkləri olduqdan sonra Ruslar burada Azərbaycan tərəfinin qarşısını kəsmək üçün bunlardan istifadə edirlər. Mənə görə ki, heç də təsadüf deyil orada öldürən Rus zabitlərinin öldürülməsi. Ola bilər, bu da bir versiyada ağlabatan versiyadır. Təşəkkürlər Həmid bəy, minnətdarım sizə. Sağ olun. Çox sağ olun.
Əmir bəy, bizim tamaşaçımız halal olsun, çox sağ olsun, bu da Azərfilm ailəsinin səviyyəsi, görürsünüz dostlar. Bəli bəy, bu variant da mümkündür. Bu da araşdırılmalıdır, çünki doğrudan da 9 noyabr o bəyanat ki oldu, bilirsiniz o nəyin nəticəsində oldu, gecə saat 1-də, 2-də bəyanat, nə veteratı vurdular, neynədilər. Azərbaycan deməli, iki doğulları, ordumuz Xankəndinə girə-gidəydi, artıq daxil olmuşdular bəzi yerlərdən də yaxınlaşmışdılar. Şəxsən Xankəndin içərisində mənə şəkil çəkən, çəkib atan bizim dostlarımız var idi. Geri dala qayıdın, 20.000 euro. Niyəsə o Rus gəlir. Putin, Rus qoşunu vəhşi cəsində gəlir artıq. Kolon şəkilində girir Qarabağa, Azərbaycan ərazisində, Ermənistan tərəfdə. Orada da bəhanə neynədilər? Vertolyotu vurdular. Azərbaycanı əslində baxsanız qorxdular. Bu İlham Əliyev qorxdular və açıq şəkildə bunun indi təbii ki İlham Əliyev demədi. Demədi, bəlkə də nə baxsa yazacaq memuarlarında dədəsi kimi. Amma bilənlər gözəl bilir ki, həmin gecə Azərbaycan öz xoşuna Rusu ora buraxmadı. Əmir Bəbəyək gözəl bir ifadə işlədi ki, görünür, əvvəlcədən razılaşdırmış sinaridən kənara çıxma görüblər deyə, yenə də həmin əməliyyət elədilər, durdurmaq üçün özləri o vertolyotu vurdular. Atla göy bizimkilərin üstündə göy biz vurmuşuq, neynəmişik. Hətta bizimkilər adı ilə vurulsa da, yenə də Rusun tapşırı ilə vuruldu bu vertolyot. Ermənistan ərazisində olsun bir vertolyotu Azərbaycandan ya Naxçıvandan niyə vursunlar ki? Nəyin lazımdır? Burada tamaşaçılarımız mən görəm, çoxu da Həmid bəyin dediyi bu versiyanı dəstəkləyib. Bəli, bu versiya çox ciddi versiya, ağlamatan versiyadır. Mənim demək istədiyim başqa bir şeydir, diqqəti başqa şey yönətmək istəyirəm. Burada da indi ola bilsin ki, yenə də gördülər ki, çox böyük itkilər hesabına olsa da, deməliyəm mən dostlar, Azərbaycan hakimiyyəti şəhidlərimizin sayını deməyib, amma çox saylı şəhid verdiyimiz haqqında məlumatlar var. Fərq eləməz, müharibədə şəhid olar, amma şəhidlər şəhid verilməsi gərək özün doğrulda. Subut eləməlisən ki, mən bu vəziyyətdə niyə bu da şəhid vermişəm və bu nəticədən əldə eləmişəm. Mütləq bu barədə danışılmalıdır. Alo, buyurun, efirdəsiniz. Axşamınız xeyir, Qurban müəllim. Axşamınız xeyir, qardaşım, buyurun. O vertolyot məsələsindən bir balaza açıqlama vermək istəyirəm. Buyurun. Yaxşı. Bu 20-ci ildə vertolyot vuruldu, düzdür mü? Və bu vertolyotu vuranlar niyə cəzalanmadı? Naxçıvan korpusundan vurulmuşdu, düzdür vertolyot? Bəli, elə dedilər. Belə dedilər də, o deyək ki, biz belə bildik ki, oradan vuruluqdur. Niyə bə korps komandiri cəzalandırılmadı? Bütün müharibənin dayanmasına, necə deyəlim, bizim məqlub olmağımıza səbəbkar vertolyot oldu, düzdür? Bəli, bəli, problem odur. Bu fərq nə ilə bağlıdır? İndi nə onun Ali Baş Komandanı oranın, nə də ki, korps komandiri cəzalandırılmadı. Doğru. Düzdür, Qurban müəllim? Doğru, doğru, doğru. Bəs indi Qiyas Abbasovu niyə cəzalandırırlar? Hansısa 5 dənə Rusun ölümünə görə mi? Qiyas Abbasov törətdiyi cinayətə görə türmədə yatmalıdır. Belə asantlıqla onu buraxa bilməzdir. Onu bu işdən uzaqlaşdırıb tutacaqlar, mən sizə deyirəm. Həbs olunmalı deyəmə, tərtərə görə. Buradakı hadisə görə yox. İndi onu belə tuta bilmirlər, zamanda göstədə bilmirlər ki, biz onu korps komandirini bu cinayətinə görə tuturuq və Məkir Oruzovu tutublar. Buradan da kimsə tutmalıdırlar da cəmatı sakitləşdirmək üçün. Düzdür mü? Bəkir Orucu bunlarla müqayisədə mələkdir. Bəkir Orucu bunlarla müqayisədə bu adamlarla bağlı. Mən sizə geri gəlmişəm, sağ olsun. Mustafa adını çəkdi. Dostlar, efirdə gördünüz bu adam, bu general deyilən adam, bu Qiyas Abbasov. Şəxsən ayağını qoyubdur, Bəhruz Oğuzun başını əzibdir. Təpkiləyibdir, döyübdür. Ötək Bəhruzu yox, bütün orada olan əskər və zabitləri şəxsən özü işkəncə verib, özü şəxsən. Amma Bəkir Oruzov bir adama da barmaq vurmuyub, təpik vurmuyub. Sadəcə olaraq indi şahidlər var, subutlar var ki, adam orada Maiz Barxudar onun əmrlərini yerinə yetirib, müqamət göstərə bilməyib. Hətta belə məlumatlar var ki, güya hətta müqamət də göstərməyə çalışıb. Yuxarısı yazıb, neyini?
Təəssüf ki, bu günə qədər onun vəkilləri, yaxın qohumları vəkilin yazdığı, harası nəsə yazıbsa, otağa çıxa da bilmirlər. Belə bir şey varsa, gərək faktı təqdim edərlər. Amma özü heç vaxt döyülməyib, söyməyib, özü bir şey eləmir. Özür istəyirəm. Buyurun. Qurban mənim, mən buna görə sizin vaxtınızı çox almayacağım, amma bir iki kəlmə də sözüm var. Buyurun, buyurun. Demək, belə qəbul olunur ki, bunların davranışından, hərəkətlərindən belə qəbul olunur ki, sən öz millətivə neyinirsən elə. Generalı da öldürə bilərsən, əskərivi də, zabitivi də məhv eləyə bilərsən. Azərbaycan ordusunun yarısını məhv eləməsən, onsuz da. Beləsin. Amma Rusun əskərinə toxuna bilməzsən. Sən heç kimsən, Rusun əskərinə toxunanmazsan. Amma müharibədə siz də bilirsiniz, biz də bilirik. Rusun əskəri nə qədər ölübdür Qarabağda. Bəli, ölübdür. Onlar orada nə gəzirdilər ki, ölsünlər? İndi də ki, bu vəziyyətdə bu ara qarışdırmaqdır, bu döyüşü saxlamaqdır, bu məğlubiyyətin nətər deyirlər, başlanıcığını qoymaqdan ötəridir. Mən elə başa düşürəm, mən başqa cür əgələmə verə bilmirəm. Mən... Təşəkkürlər, çox sağ olun, minnətdaram. Sağ olun, var olun. Fikirlərinizə görə çox sağ olsun. Bu da Azərfidim ailəsi, belə ailədir. Dostlar, deməli, bu tabutla bağlı mən deyim, şəhid tabutla bağlı. Deməli, həmin soydaşımız bizim Azərfidim ailəsinin üzvü tanıyıram şəxsən. Dedi ki, buyurun mənim, biz 44 günün müharibədə əmi oğlum mənim xəbər aldıq ki, şəhid olub, getdik onu gətirməyə. Getdik, elə vəziyyətdə bizə təqdim elədilər ki, elə bir ki, İraq bizim övladlarımızdan ət bazarındasan, qəssab doğrayıb əti tök qoyubdur piştaxtıya, deyir, seç hansını götür. Bu vəziyyətdə də minə düşüb, parsatik olublar, tanınmır, yəni dəhşətli bir vəziyyətdir. Bir nə, hansı işarəsindən elə bir, məsələn, bir ət parçasından, ya sifətindən, gözündən, barmağından nəsə bir şey qoyublar ki, bu odur mu? Hə, biz tanıdıq ki, odur, bizim əmə oğludur. Götürün, bu aparın. Bir nə aparacaq, deyə biz. Tikə-tikə ətlər parçası dağılıb, dəhşətli bir vəziyyətdir. Deyə nəsə, yığdıq tabuta, əmə oğlu da yoxlanır da, xamız yaxın qohumda, cəvan, 4 nəfət cəvan yetmişdik. Deyə, yolda şəxsən deyib, biz özümüz oturduq, məsləhətləşdik ki, yaxşı bunu biz özü də deyib, demişlər ki, tabutu aşmayın, elə bastırın. Deyirəm, amma mən bilirəm ki, əmcanım ki, şəhidin anası imkan verməyəcək, mütləb onu açacaq. Bir də açdı, bir də gördü ki, belə bir şey var, necə olacaq o? Bu dikə parça əti görüb, necə yaşayacaqlar bu ikisindən, bu duyğu ilə, bu görüntülərlə? Deyir, şəxsən biz özümüz qərara gəldik ki, bu ət parçalarını bastıraq yolda bir yerdə dəfn eləyək. Və şəxsən dedi özümüz daş yığdıq bir az tabutun içərisində, gətirdik, amma söz verdik ki, qətiyyən imkan verməməli açılmağa ki, zorla da olsa bastırmalıyıq. Simbolik olaraq ki, burada qəbir olsun, ana elə bilsin ki, uşaq oradadır, amma dedim, mən əmi oğlum filan yerdədir, biz ara bir gedib onu deyə yad edirik, bu gündə anası bilmir. Amma hamı elə bilir ki, orada şəhid qəbir olur. Dedim, olur belə şeylər. Dedi, şəxsən bunu eləmişəm. Sonra mən bir zabitdən soruşdum ki, bu nə məsələdir, necə ola bilər? O dedi ki, o icra hakiminin orada günahı yoxdur. Sadəcə olaraq o icra hakimi kimisi təcrübəsi adamdır. Özünə heç qan bir ki, nə baş verir? Çıxıb o qaşmaq yox, polis nəzarət altında belə camaqdan gizlənmək yox. Əksinə, o da qoşulub camaqda etirazı eləməli idi orada. Camaq görsüncə icra başçısı xalqın tərəfindədir. Bu da bir dərs daha, bunu amma bilsin vəzifəlilər. Camaatın rəğbətini həm qazana bilərdi, həm də o sakitləşdirə bilərdi insanları. Alo. Salam Qurban bəy, axşamınız xeyir. Oo, salam əleyküm, cənab kapitan. Necəsən, nə var, nə yox? Çox sağ olun, Qurban bəy, siz nə tərsiniz? Sağ ol, bəs mən linki atmışam da qrupa, sən niyə linklə girmirsən? Qurban bəy, inicəmişəm işdən. İstəyirsən, mən link atırım, sənin şəxsən özü var. İnşallah qoşlarım, olar mı? Aha, buyur. Təzə evimizdən, təzə yurdumdan sizi salamlayıram. Təzə evin haradadır? Təzə yurda qoşmuşam mən. Aha, gözün aydın, gözün aydın. Allah toz bəl, toz bəl tələsin. Sağ olun, canınız sağ olsun. Həci xanımıza salam söyləyirəm buradan çoxlu.
Sağ olun. Qurban bəy, bir dənə bilişi mən qoşulub, bir bağlantı yaradı, bir şey deməz deyirəm ki, Qiyas Abbasovun büyüncü ləhəbsi o deməkdir ki, bunun davamçısı Hikmət Həsənov olasıdır. Bir canlı yayında da sən bilirsən, sən canlı yayındasan. Yəni ki, büyüncü də Qiyas Abbasovun həbsi elə bir, yəni yüngülvari bir həbsi deyil. Bunun növbəti həbsi o deməkdir ki, Hikmət Həsənov. Çünki ən azından 8 əsgərin ölümünə polis komandiri cavab deyil. Ona atəş açan əsgərdir və ya da zabitdir. O pillə-pillə olan bir şeylərdir. Polis komandiri belə götürəndə o işdə biraz məsuliyyətli bir şəxsdir. Amma bir işdə Qiyas Abbasov həbs olunursa, deməli növbəti etap Hikmət Həsənov gözləyir. O da bizim ən azından qalibiyyətimizdir. Yox, Qiyas həbs olunub bəyəm. Mən eşitim, işdən çıxardılı bax hala. Aparatla Qiyası. Dəqiq məlumatdır bu? Bəli, bəli. Oho, heç bir, heç yaxşı məlumat olmaq. Yəni, dövlət başçısının bu işlə bağlı qəti tapışırıqıdır. Qəti tapışırıqı verir ki, bu işlə bağlı kimlərin əli varsa həbs olunsun. Orada da aşağı təbiqələrin həbs olunan yoxdur, təşkil Qiyas Abbasov həbs olunur. Oldu, o təşəkkürlər. Gözəl. Bu da yaxşı xəbərdir. Sağ ol. Öpürəm, var ol. Allah qorusu sənə olsun. Sağ ol, sağ ol. Eşq olsun. Eşq olsun bizim canım kapitana.